Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi daha 4 sosial təminat növü üzrə elektron təyinat sistemini və 4 növ elektron arayış xidmətini vətəndaşların istifadəsinə verir və bununla da Nazirliyin elektron təyinat sistemlərinin sayı 14-ə, elektron arayış xidmətlərinin sayı isə 12-yə çatıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi daha 4 növ müavinətin təyinatını elektronlaşdırdı. Bugündən tətbiqinə başlanılan sistem vətəndaşlara heç bir yeri getmədən prosesi reallaşdırmağa imkan verəcək. Təyinatı elektronlaşdırılan müavinətlərə gəlincə, bunlar 1 yaşına dək uşaq olan az təminatlı ailələrə aylıq sosial müavinət, müharibə əhalilərinin uşaqlarına aylıq sosial müavinət, 1990-cı il 20 yanvar hadisələri ilə əlaqədar əlilliyi olan şəxslərin uşaqlarına aylıq sosial müavinət və Çernobıl Atom Elektrik Stansiyasında qəzanın nəticələrinin aradan qaldırılması ilə əlaqədar əlilliyi olan birinci və ikinci dərəcəli əlilliyi olan şəxslərin uşaqlarına aylıq sosial müavinətin təyinatı ilə bağlıdır. Və nəticə olaraq vətəndaşlarımız heç bir orqana müraciət etmirlər, hər hansısa bir sənəd təqdim etmirlər, avtomatlaşdırılmış şəkildə onlara bu təyinatlar aparılır. Bundan başqa Nazirlik mənzillə təminat, ünvanlı dövlət sosial yardımın təyinatı, ünvanlı dövlət sosial yardımının ödənişi, habelə fərdi şəxsi hesablar barədə araçların alınması üzrə elektron xidmətləri də istifadəyə verdi. Bundan ötürü Nazirliyin etresosial.gov.az internet səhifəsində şərait yaradılıbdır. Hər bir şəxs orada şəxsi kabinetinə daxil olmaqla müvafiq elektron arayışlar alt bölməsinə müraciət edib 12 istiqamət üzrə elektron arayış əldə edə bilər. Elektron arayışlar avtomatlaşdırılmış şəkildə tərtib olunur. Hətta arayışın etibarlılıq müddəti də vətəndaşlarımızın özləri tərəfindən müəyyən olunur. Və elektron arayışlar həm çap olunub vətəndaş tərəfindən əllə təqdim edilə bilər. Eyni zamanda sistem imkan verir ki, funksionallıq əlavə olunubdur. Elə e-mail vasitəsilə və yaxud digər ötürücü bir vasitələrdən istifadə etməklə elektron qaydada da arayış tələb olunan yerə təqdim oluna bilər. Qeyd edək ki, sosial xidmətlər üzrə elektronlaşma işləri ilin sonuna dək yekunlaşacaq və nəticədə gələn ildən 180 mindən çox vətəndaşın sosial təminatı ilə bağlı proseslər elektron qaydada həyata keçiriləcək. Zümrüd Tahirqızı, Şamo İsmayılov, ATV Xəbər.